Aktrisa Pərvin Abiyeva ilə görüntüləri yayılan polis əməkdaşı xidmətdən xaric edilib. Big Az'ın məlumatına görə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən APA-nın sorğusuna cavab olaraq bildirilib ki, bir neçə gün öncə bəzi xəbər saytlarında və sosial şəbəkələrdə təmtərayla keçirilən ac günündən video görüntülər paylaşılıb. Bu da aktrisa Pərvin Abiyevanın Pagonlu sevgilisi başlığı ilə yayılan həmin görüntülərdə üzərində polis geyim forması və atributları əks olunmuş tort, habelə məclisdə polis əməkdaşına yaraşmayan çılğın hərəkətlər diqqət çəkir. Daxili İşlər Nazirliyinin rəhbərliyinin göstərişi ilə dərhal müvafiq araşdırmalar aparılıb və ad günü qeyd edilən şəxsin Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşı polis leytinant olduğu müəyyən edilib. O da məlum olub ki, həmin şəxsin xidməti fəaliyyəti də qeyri-qənaətbəxşdir.